Ya Rəbbim, nə qədər fikr edər adam. Atamın işi etmədi davam. Axı mənə vəsiyyət etmişdi atam. Mənim adımı qoyarsan övladına, ona baxıb məni salarsan yadına. Atamın üzünə baxacam necə? Atamın üzünə baxacam necə? Bu fikir başımda hər gün, hər gecə. Adam var bunu almayır vecə, amma şay zəhər qatır hər gün dadına. Allah çatsın hamının dadına. Fələk sınağına çəkir hər mərdi. Anam fikrimi edə-edə ərdi, məni öldürəcək tək onun dərdi, dözmür rəcana fəryadına. Dedilər qəflətdən oyan, dur şair. Dedilər qəflətdən oyan, dur şair. Az ona buna baxıb boyun vur şair. Dedilər yenidən ailə qur şair. Bu da yaraşmaz şairin adına. Elə bil alnıma yazılmış qəm. Elə bil alnıma yazılmış qəm. Bir kimsə olmadı dərdimə məlhəm. Cəmi övladsızlarla bahəm. Allah salsın bizi də yadına. Allah salsın bizi də yadına. Ya